Uşaqlara ehtiyatlı olun. Sosial şəbəkələrdə milli ordumuzun işğaldan azad etdiyi ərazilərdə keçirdiyi əməliyyatlar barədə növbəti video görüntü yayınlanıb. Kanal 13-ün verdiyi xəbərə görə, görüntülər müharibənin ilk günlərində separatçı rejimin işğalından azad olunmuş Talış kəndində qeydə alınıb. Videoda əsgərlərimizin separatçı rejimin əsgərlərinin qoyub qaçdığı hərbi hissəyə daxil olması əks olunub. Uşaqlara ehtiyatlı olun. Ne olursun?